Bismillahirrahmanirrahim. Peygamber sallallahu aleyhi ve aleyhi ve sellemin dövründe, zamanasında bir oğru vardı. Geldi Allah'ın elçisinin yanına, dedi, ben ne işler görüm? Allah'ın elçisi de bunu tanıyan şəxs olub. Dedi, bəs bir heç vaxtı yalan danışma, bir de namazlarını qəza eləmə. Dedi, elə bu, dedi, bəli. Bu özlüyündə fikirləşdi, nə yaxşı Peygamber mənə demədi oğurluq eləmə. Özü de bilir ki, mən oğruyam, yalan danışma. Elə yalan da danışmaram, oğurluq da eləmərəm və namazımı da heç vaxtı qəza eləmərəm. Bir gecə gedir bir tacirin evinə oğurluq eləməyə. Gecə yarısı tacirin bütün var dövlətini düzür həyətə, yola düzəlsin. Birdən namaz vaxtı daxil olur. Yenə Allah'ın elçisinin sözünü xatırlayır ki, bəs mənə demişdi, heç vaxtı namazı qəza eləmə. Namaz vaxtı daxil olandan sonra malların yanında dəstəmaz alır və malların yanında başlayır namaz qılmağa. Həmin tacir də sub namazını durur, görür bir nəfər var dövlətini düzüb həyətə, özü də qalıb yanında namaz qılır. Gözlər namaz bitəndən sonra buna sual verir ki, sən kimsən? Yenə Peyğəmbərin sözünü xatırladı ki, yalan danışma, dedi, mən oğruyum. Dedi, bəs nəyə görə bunu eləyirsən? Dedi, ehtiyacım var. Bir dənə düz danışdığına görə tacir götürdü, onu öz pulu ilə özünə şərik elədi. Yazırlar ki, həmin dövrün ən varlı tacirlərindən biri həmin o oğru oldu. İnsan həm yalan danışmamağı tərk eləməlidir, həm də öz namazlarına diqqət eləməlidir və namazı heç vaxt əvvəl vaxtdan keçirdib qəzaya və yaxud ona qarşı səhlənkar etməməlidir. Əs-salamu aleykum və rəhmətullah və bərəkat.